Gözəl vardır gözəllərdən ziyadə. Onun xizməti də Turgin kələdi. Ədəbli, ikramlı xuşkul qazadə ta ölgünçə birgə yürgin kələdi. Gözəl vardır. Uzun boylu yakımdır. Qaranğı keçədə çişər yakın. Sözləgən sözləri bəri bal kəbi qayda bolsa tapıb balgin kələdi. Gözəl vardır. Kündə görsən yərziydi. Qara zülfün kündə versən yərziydi. Həzinəyimi töküb versən yərziydi. Onun sevdası da bulgin kələni. Gözəl vardır. Sirke basar başını. Ertmez yumez tavağını daşını. Siyləməydi karısının yaşını. Onun hizmetinden kaç gün kələni. Gözəl vardır. Ak qağaz deyib biləgi. Can içində birgə bolar yürəgi. Şündə gözəl əsli mərtin kərəgi. Nə xacət istəsə bir gün kələni. Maxtum kulu sin kərəkdir gözəlgə. Hər nə qismət bolsa tartar əzəlgə. Dünya malın xərc et yaxşı gözəlgə. Yamanın xizmətidən qaşqın gələdi. Yərin yamanı. Kişmişlər. Bir qulaqnın iki közü, biri sən, sən, biri mən.